Oriflame şirkətinin Azərbaycanda fəaliyyətinin 20 ili tamam olur. Oriflame müasir texnologiyaların istifadəsi ilə yaradılmış təbii, qabaqçıl, İsveç sayağı kosmetikadan ibarət geniş məhsul çeşidi ilə seçilən 50 illik tarixə malik bir İsveç brendidir. Dünyanın 60-dan çox ölkəsində fəaliyyət göstərən Oriflame şirkəti bu il Azərbaycan bazarındakı uğurlu fəaliyyətinin 20 illiyini qeyd edir. Bununla bağlı təşkil olunan mətbuat konfransında Oriflame-in Qafqaz ölkələri üzrə vitse-prezidenti, Oriflame Azərbaycanın direktoru Kemal Kaya və digər qonaqlar Oriflame-in Azərbaycanda 20 illik tarixə malik uğurlarından danışıblar. Bizim Azərbaycandakı 20-ci yılımız, amma dünyada geçtiğimiz sene 1967'də ilk fəaliyyətə başladık. 50-ci yılımızdı, yübile yılımızdı. 50 yılı geridə bıraktık və dünyada 60'dan fazla ölkədə fəaliyyət göstəriyoruz. Və 1000'den artık ürünümüz, məhsulümüz sürekli müşterilerimizin beğenisine sunuyoruz. Şirkət öz nailiyyətləriyle gurur duyur ve gelecekte öz müşteri ve partnerları için daha cəzbedici, effektiv ve maraqlı teklifler hazırlamağı planlaştırır.